Diqqətli olun, belə ki, iyun ayında bəzi yollardan istifadəyə məhdudiyyətlər qoyulacaq. Söhbət hansı yollardan gedir, sürücülərə nələr tövsiyə olunur, reportajdan xəbər tutaq. Avropa oyunları ərəfəsində bölgələrdən gələn avtomobillərin oyunların keçirildiyi ərazilərdən keçməsinə müəyyən məhdudiyyət qoyulacaq. Artıq Nəqliyyat Nazirliyi bununla bağlı sürücülərə xəbərdarlıq edib. Təkcə bölgələrdən gələn deyil, həmçinin paytaxtda da hərəkət edən minik avtomobillərinin hərəkətinə müəyyən məhdudiyyət qoyulacaq. Məqsəd oyunlar ərəfəsində yarana biləcək tıxacların qarşısının alınmasıdır. Elə buna görə də Nəqliyyat Nazirliyi sürücülərə xəbərdarlıq edərək bildirir ki, oyunlar vaxtı ictimai nəqliyyatdan istifadə etsinlər. Həmin maşınlar şəhərə daxil olacaqlar, amma əgər o daxil olma, belə deyək ki, misal üçün Bakı dairəvi yolunda, əgər müəyyən orada bir idmanla bağlı tədbir keçirilirsə, təbii ki, o müddətdə məhdudiyyət olacaq. Yaxud da ki, başqa bir Ziyabinədə prospektində, ya Heydərlə prospektində məhdudiyyət varsa, istər o rayondan gələn olsun, istər şəhərdən olan maşın olsun. Yəni, məhdudiyyət ümumidir, fərq qoyulmur. Yəni, şəhərin giriş qapıları açıqdır. Sadəcə olaraq biz müraciət eləmişik ki, oyunlar vaxtı mümkün qədər ictimai nəqliyyatdan istifadə olunsun, fərdi mini avtomobillərdən istifadə olunmasın. Əgər mümkünsə, maşınlarını şəhərin kənarında saxlayıb şəhərə daxil olsunlar avtobuslar vasitəsilə. Oyunlar ərəfəsində təkcə minik avtomobilləri deyil, həmçinin iri yük maşınlarının da günorta saatlarında paytaxtda hərəkətinə müəyyən məhdudiyyətlər qoyulacaq. Bununla bağlı isə Bakı şəhər Baş Dövlət Yol Polis İdarəsi sürücülərə xəbərdarlıq edib. İri yük daşıyan maşınların da sürücülərinə xəbərdarlıq olunaraq bildirilib ki, günorta saatlarında maşınlar şəhərdə hərəkət etməsinlər. Ərzaq və digər məhsullar daşıyan iri yük maşınlarının sahibləri axşam saatlarında yük daşımı ilə məşğul ola bilərlər. Ərzaq materiallarının, yeyinti məhsullarının, tibbi ləzvazimatın belə daşınması günün qaranlıq vaxtlarına təşkil ediləcək. Yəni, saat 22:00-dan səhər 6-yədək. Yük avtomobili olan təsərrüfat rəhbərlərinin, hüquqi və fiziki şəxslərin, vəzifəli şəxslərin nəzərinə çatdırırıq ki, qeyd edilən müddət ərzində hər hansı bir yükün gətirilməsi və yaxud daşınması ya Avropa idman oyunlarının keçirildiyi ərəfədən əvvələ və yaxud da ondan sonraki günlərə təyin edilsin. İyun ayının 12-sindən 28-nə dək qurum gücləndirilmiş iş rejimində işləyəcək.